Sifət olmasa bir dənə buna fikir verin. Mən Nutella adında şokolad yağından istifadə edirəm evdə. Bunu aldım özüm üçün. Və arxasını çevirdim. Burada Nutella, kakaolu fındıq yağı yazılıbdır. Və bizim adresimiz Engin LTD Səbail rayonu Üzeyir Hacıbəyli 62. Zəhmət Azərbaycan. Bə zəhmət olmasa buna diqqətlə fikir verin. Və mən bu naklikanı prostata belə çevirmək, çıxartmaq istəyəndə görün burada nə görürəm. Importer Slav Group, Yerivan, Axtanaki, Respublika, Armeniya. Dostlar, deməli bunu bizə Ermənistandan gətirirlər. Çox xahiş edirəm, aldığınız məhsullarda çox diqqətli olasınız. Hər tərəfini çevirib baxıb və belə bu cür naklikaları zəhmət olmasa çıxardıb bir də baxmağınızı çox xahiş edirəm. Ermənistan məhsul